Quba rayonunun Şuduq kəndində 40 şagird yerli modul tipli məktəb binasının açılışı olub. Yeni məktəb binasının açılışında Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, rayon icra hakimiyyəti aparatı rəsmiləri, Quba rayon təhsil şöbəsinin əməkdaşları, Şuduq kənd tam orta məktəbinin müəllim və şagird kollektivi, eləcə də kənd sakinləri iştirak edib. Tədbir dövlət himninin səsləndirilməsi ilə açıq elan olunub. Modul tipli yeni məktəb binasının açılışının rəsmi hissəsində çıxış edən natiqlər vurğuladılar ki, çətin relyefli dağ kənd lərində məktəb şəraitinin yaxşılaşdırılması təhsil sahəsinə olan dövlət qayğısının nəticəsidir. Çıxışlardan sonra tədbir Uşaq Gənclər İnkişaf Mərkəzinin rəqs qrupunun hazırladığı maraqlı rəqs nümunələri ilə yadda qalan oldu. Tədbirin sonunda Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, rayon təhsil şöbəsinin rəsmiləri yeni məktəb binasında yaradılan şəraitlə tanış olublar. Məktəbin direktoru Kamil Alxasov bildirdi ki, məktəbin keçmiş binası artıq yararsız hala düşmüşdü və bu da öz növbəsində təhsilin səviyyəsinə mənfi təsir edirdi. Yeni məktəb modul tipli məktəb tikilib, burada hər şərait yaradılıb, istilik sistemi normal vəziyyətdə, sinif otaqları işıqlı. Bu da təlimin keyfiyyətinə müsbət təsir göstərəcək. Məktəbdə bu dərs ilində 21 nəfər şagird təhsil alır. Bunların təlim tərbiyəsi ilə 14 nəfər müəllim çalışır. Şuduq kənd tam orta məktəbində təhsil alan şagirdlər yeni və isti sinif otaqlarında dərs keçəcəkləri, müəllimlər isə yüksək tədris imkanları olan məktəbdə dərs deyəcəkləri üçün sevincli olduqlarını dilə gətirdilər. Bu yeni məktəb bizim üçün lap göydən düşmə oldu. Həmişə ətrafa baxırdı, qonşu kəndlərdə təzə məktəblər açılırdı. Nəhayət bizə də bu şadlıq qismət oldu. Bugün biz də yeni məktəbimizin açılışını elədik. Mən əminəm ki, bu təzə məktəbdə bütün məktəbimizin uğurları daha da böyük artacaq. Burada oxuyan şagirdlər daha çox çalışacaq dərsini oxumağa. Bizim əvvəlki məktəbimiz yaxşı deyildi, şəraiti pis idi. Odunun peçini odundan qızdırırdı, sobanı odundan qızdırırdı. Yəni polad qılıq idi, yağış yağanda damızdı. Oxuya bilmirdi, soyuq olurdu. Xatırladaq ki, Şuduq kənd tam orta məktəbi hələ ötən əsrin sonlarında 1972-ci ildə istifadəyə verilib. Bina inşa edilən zaman məktəb təyinatlı olmasa da, sonradan məktəb binası kimi uyğunlaşdırılaraq istifadəyə verilib. Dəniz səviyyəsindən 950 metr yüksəklikdə yerləşən Şuduq kəndinin şagirdləri hazırda yenicə istifadəyə verilən modul tipli məktəbdə tədrislərini davam etdirəcəklər. Xanım Xatun, Vilayət Əkbər, Akif Şıxkərimli, Dünya TV.